Allahın adı. Can Teyyuboğlu. Uy. Telinə qurban. Qadan alım sənin. Bugünkü temamız, birinci tema çalındı. Allah canına sağlıq versin. İkinci temanı da səndən istəyirəm. Ya Allahın adı. Əssa ola sü bala, sənin qadan olaram. Budur bax elə bala mənə təbii. Mən bir yazdım, o biri neçə elədi. Allah səni var eləsin. Sənət yolun işıqlı, nurlu, urzulu, bərəkətli olsun. Xatadan, baladan, mərdimazardan, namərddən uzaq ol. Amin. Ağsaqqal, Allah başa kim versin, Allah sizə də saxlasın. dəyməsin. Sağ olun. Qadan Neçə olaram. gün uşaqları yola salsınız. Sağ Qadanı mən olaram. Sağ olun. Allah köməyiniz. Sağ ol, ağsaqqal. Yəni ayrı bir şeylə sizi, yəni ürək yumşaqlığından hardasa dönə-dönə üzr istəyirəm, allatmaq olar. Amma Yox, yox. bu sənətlə Sağ ol. mümkün, çünki Göz sənətin qabağı- başı. göz Bəli. qabağında. Bəli. Allah var eləsin. Sağ olun. Allah sizi Qadan alaram. Eldəniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmiryolçular Mədəniyyət Sarayının qapısı xalqın ballarının üzünə açıqdır. Biz hazırıq, qəbul eləyək. Nəyi bilirsə də Tələbələrlə paylaşın. Sağ ol. Aa, indi Hüsü bala. İndi ağır-ağır çalıram. Yəni qovşağın dərəbəm, dərə deyir, bir dərə, və laqadad madad. İndi qazağı dərəbəm, dərə, dumba də qədər də. Sağ ol ay Subal, sağ ol ay maşallah.